Bu ilin sentyabr ayında ölkə üzrə gündəlik neft hasilatı 653,5 min barel olub. Bunun 585 min barelini xam neft təşkil edib. Məlumata görə xam neftin 460 min bareli Azəri Çıraq Günəşli, 125 min bareli isə Sokar üzrə hasil edilib. OPEC Plus üzrə gündəlik neft hasilatının 2018-ci ilin oktyabr ayı səviyyəsindən 7,7 milyon barel ixtisarı prosesi çərçivəsində Azərbaycan sentyabrda sutkada xam neft hasilatını 133 min barel azaldı. Bununla da Azərbaycan sentyabrda OPEC Plus üzrə öhdəliyini artıqlaması ilə yerinə yetirib. 12 aprel tarixli OPEC Plus razılaşmasının gündəlik xam neft hasilatının ümumilikdə 7,7 milyon barel azaldılması ilə bağlı ikinci mərhələsi 1 avqust 31 dekabr tarixlərini əhatə edir.